Salam dəyərli izləyicilərim. Bu gün də məşin bazarı arxası, Qarabağlar məhəlləsi deyən bir tərəfdə gözəl bir iki mərtəbəli ev məhsula çıxardılıb. Gördüyünüz kimi evimizin həyət sahəsidir. Ev bir sopun içində tikilmiş evdir, qoşa daşdandır. Sadəcə evimizin kvadratı 119 kvadratdır. Həyətdən əlavə. Və dəyərli izləyicilərim, gördüyünüz kimi həyətdə manqal nisi var. Ya yəni, lazım olan həyat sahəsinə yığılacaq, yəni ki, zirzəmləri var. Və indi isə evimizin içərisini təqdim edirəm. Və dəyərliz izləyicilərim, gördüyünüz ki, evimizin girişinin koridor sisteminin sol tərəfində isti polla döşənmiş hamam və sanuzelni göstərirəm. Və koridorun sol tərəfində isə gözəl bir Mətbəximiz yerləşir. Kombi sistemindən təchiz olunub. Və dəyərli izləyicilərim, indi isə zalımızı sizə təqdim edirəm. Gözəl təmirlə inşa olunmuş salonumuzdur. Bir nəzər satdırım, də nəzərinizə çatdırım dəyərli izləyicilərim, evimizin hər bir tərəfi qoşa daşlan, təchiz olunub, kombi sistemi, katalizator sistemi yığılıb və daxil oluruq ikinci mərtəbəyə. Və dəyəli izləyicilərim, gördüyünüz kimi ikinci mərtəbəyə çıxanda geniş həcmli bir koridorumuzdur. Koridorun sol tərəfində kiçik həcmli olan yataq otağımız yerləşir. Və burada isə böyük yataq otağımız var, geniş həcmli olan. Gördüyünüz kimi burada da divardan yığılmış şkafı var. Və dəyərli izləyicilərim, 1 min yəni Jessik otağımızda qarşımıza yerləşir. O bir sıra taxta olan horizontlar burada da var, yəni gördüyünüz kimi burada da yığılma dolabı var. Və dəyərli izləyicilərim, indi isə evimizin karizmatik daqısa, yəni məlumat verim bir daha. Evimiz yeni, başdan deyim, qiyməti 150.000 manatdır. Real alıcı üçün gözəl endirim olacaq. Mənim səhifəmdən də gələnlər üçün xüsusi endirim olacaq. Evimizin tex pasportu var, bildiyiniz kimi. Yəni nəzərinizə çatdırım dəyərli izləyicilərim, hər bir tərəfi qoşa daşdan ibarətdir. Qombi sistemi var, radiatorları yığılıb, hər bir şey yəni ki, istəyən olsa evin əşyaları ilə bərabər də ala bilər. İstəyən olsa da ki, belə yəni razılıq yolu ilə. Bir bir şeydən nəzərinizə çatdırım dəyərli izləyicilərim. Yəni mənim aski taxmağımın səbəbi yəni ki, o hobbidir. Bir-iki də nə görəm etirazlar bildirilir ki, məsəl ki, yəni evdə gün çıxıb, nə bilin belə falan. Yox, sadəcə olaraq mən mənim hobbidir, yəni bu askini taxmaq. Yəni izləyicilərimə görə çıxarda da bilərəm. Bir də mən yalnız bizdə olan əmlakdan, əmlakçı Bəhrəs xidmətinizə dəyənərdən şərəf hiss edirəm. TikTokda, Instagramda, YouTube-da rəylərinizi gözləyirəm. Gəlin və bizdən razı qalın.